Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəzər rayonu Şağan qəsəbəsində yerləşən İdman Arenasında Yevlağ rayon sakini 2006-cı il təvəllüdlü Turan Rüstəmov qətlə yetirilib. Baş prokurorluqdan bir qaza verilən məlumata görə Sumqayıt şəhər sakini 2002-ci il təvəllüdlü Ruslan Səfxanovun şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı Tural Rüstəmova bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Hadisədən sonra Turan Rüstəmov doğulduğu Yevlağ rayonunda dəfn edilib. Sosial şəbəkəyə yerləşdirilən görüntüləri olduğu kimi təqdim edirik.